Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. 9 ildir ki, xəbərsiz layihəsi yayımlanır, hər dəfə bir problemi işıqlandırıram, məmur özbaşınalığından danışıram, niyə bu haqda danışmırlar, sosial verilişlərin aparıcılarına qarşı kampaniya başladılıb. Hətta biz aparıcılar bu haqda bir-birimizə də məlumat ötürürük. Elə bilməsinlər ki, biz düşmənik. Zaur Baxşəliyevə də bu barədə xəbər verilib, Xoşqədəm Hidayət qızının prodüserlərinə də şəxsən mən özüm xəbərdarlıq etmişəm. Bu, bizə qarşı bir həftədir davam edən bir kampaniya var. Bu sözləri Yeni Sabah azda tanınmış aparıcı Amil Xəlil deyib. O, yerli telekanallarda yayınlanan verilişləri tənqid edənlərə qarşı sərt fikirlər səsləndirib. Amil Xəlil bəzi verilişlərə ekspert qismində dəvət olunan məşhurların buna haqqının çatmadığını iddia edib. Adamlar çıxıb səhər axşam mənəviyyatdan danışır, verilişlər bağlansın deyir, amma öz qızından xəbəri yoxdur. Qızının görüşmədiyi oğlan qalmayıb. İnsanlar əvvəlcə öz ailələrinə baxsınlar, düzdür, elə verilişlər var ki, efirə getməməli olan şeylər gedir. Elə ekspertlər çıxıb cəmaata nəsihət verir ki, özünün yemədiyi bal qalmayıb, gecə klublarında çıxmadığı hoqqa qalmayıb. Telegramda videoları, kanalları bəzəyir, aparıcı da onu çıxarıb efirə ki, gəl ekspert kimi sən danış, məsləhət ver. Bu mövzuda cəmaatla razıyam, amma qurunun oduna yaş da yanmamalıdır axı. Kimin danışmağa mövzusu yoxdur, bekar qalıb, sosial şəbəkələrdə televiziya mövzusundan danışır. Bu cəmiyyətdə avtobusdan, taksidən yazmaqdansa, yeniyetmələrin vəziyyətindən danışmaqdansa telekanalları müzakirə edirlər. 14-15 yaşlı qızlar maşınlarda paltarlarını dəyişirlər, telegram kanallarında bu tip videolar doludur. Çıxıb bundan danışın, həyəcan siqnalı çalın ki, ay valideynlər sizin qızınız bu yaşda belə hoqqalardan çıxır.